Abşeron rayon polis idarəsinin Qobu polis bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat zamanı Qobu və Hökməli qəsəbələrində eləcə də Abşeron rayonunun inzibati ərazisinə daxil olan digər ərazilərdə narkotik maddələrin qanunsuz dövrəyəsində şübhəli bilinən Sumqayıt şəhər sakini Ceyhun Əsədov saxlanılıb. Onun üzərinə və idarə etdiyi avtomobilə baxış zamanı 100 qrama yaxın psixotrop maddə olan metanfetamin, 15 qram narkotik vasitə heroin, satışı qadağan olunmuş psixotrop tərkibli dərmanlar və narkotik vasitələrin satışı üçün nəzərdə tutulan bir ədəd elektron tərəzi aşkar olunaraq götürülüb. Ceyhun Əsədovun ətrafında həyata keçirilən əməliyyat-istinad tədbirləri zamanı müəyyən edilib ki, o Sumqayıt şəhəri və Abşeron rayonunda məsuliyyətdən yayınmaq üçün taksi sürücüsü görünüşi yaradaraq narkotik vasitələrin satışını həyata keçirir. Təxsilətdə məşğulam, 9:30-da çatmışdım və qobu polislər yaxınlaşdı. Mənim maşınıma baxış zamanı kakos patı narkotik vasitələri çıxdı. Fakla bağlı qobu polis bölməsində toplanan materiallar araşdırılması üçün Abşeron rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Saxlanılan şəxsin ətrafında əməliyyat istintaq tədbirləri davam etdirilir.